Oxuma nəşriyyatı, check-up 5 sınaq imtahanı, 4-cü sinif sual 44. Mətndə altından xətt çəkilmiş sözün antonimini tapın. Antonim əks mənalı sözün əks mənalı qarşılığı deməkdir. Biz mətnə nəzər salırıq ki, burada cold sözünün altından xətt çəkilmişdir. Cold sözünün mənası soyuq deməkdir. Deməli, bizim tapacağımız söz isti anlamına gələn söz olmalıdır. A bəndinə baxırıq, burada sweet yazılmışdır. Sweet şirin deməkdir və o soyuq sözünün antonimi deyil. Deməli, A bəndi doğru deyil. B bəndində sour sözü verilmişdir. Bu, turş deməkdir. Turş sözü də soyuq sözünün əks mənalı qarşılığı, yəni antonimi deyil. Ona görə B bəndi də doğru cavab deyil. C bəndində hot sözü verilmişdir. Bu, isti deməkdir. Bəli, soyuq və isti sözləri əks mənalı sözlərdir. Yəni, soyuq sözünün antonimi isti sözüdür. Ona görə C bəndi doğrudur. Və D bəndində delicious sözü verilmişdir. Bu, ləzzətli anlamına gəlir. Ləzzətli sözü soyuq sözünün antonimi deyil. Ona görə doğru cavab D bəndi də deyil. Doğru cavab C bəndidir. Cold və hot sözləri əks mənalı sözlərdir. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın.